Salam, hər vaxtınız xeyir olsun. Dəyərli Media Türk TV izləyiciləri, gündəm masada verilişi ilə sizin qarşınızdayıq və hər zaman olduğu kimi regionda və dünyada baş verən ən mühüm hadisələri masa ətrafında müzakirə etməyə çalışacağıq. Studiyada Heydər İsmayıldır. İlk sanilərdən isə ənənəvi ricamızı daimi tamaşaçılarımız üçün xatırlatmaq istəyirəm. Solda bəyənmə, sağ tərəfdə isə kanalımıza abunə olun işarəsi yerləşir. Mütləq hər ikisinin üzərinə toxunmağı unutmayın ki, danışacağımız mövzulardan sizinlə birlikdə daha geniş auditoriya məhz Media Türk TV vasitəsilə məlumatlı ola bilsin. Həftənin şənbə günü olan buraxılışımızın isə dəyərli qonağı studiyamızda sabiq millət vəkili, Ana Vətən Partiyasının sədri Fəzail bəy Ağamalı bizimlə birlikdədir. Hər vaxtınız xeyir olsun Fəzail bəy. Və həftənin şənbə günü istirahət vaxtında belə zaman ayırıb Media Türk TV-nin studiyasında olduğunuza görə sizə də dərin təşəkkürümüzü və minnətdarlığımızı bildiririk. Çox təşəkkür edirəm dəvətə görə də. Bütün tamaşaçılarım da sabah xeyir olsun. Fəzail bəy, bugün tarixi bir gündə Ərəfədə sizinlə birlikdəyik. Studiyamızda 4 oktyabrda Cəbrayıl şəhərinin işğaldan azad olunduğu gündür. 2020-ci ilin 44 günlük vətən savaşı 27 sentyabr tarixində başladı. 4 oktyabr tarixində isə Cəbrayıl şəhəri işğaldan azad olundu və belə bir gündə nəinki Azərbaycan üçün dünya baxımından önəmli olan tarixi siyasi prosesləri, ölkəmiz üçün şəhərimizdə baş verənləri, daxildə yaşananları bir daha sizinlə dəyərli bir ziyalımızla, sabiq millət vəkili olaraq, bir partiya sədri olaraq Azərbaycan siyasətində bir çox dönəmləri yaşamış, görmüş, tarixi hadisələrə şahidlik etmiş bir şəxsiyyət olaraq studiyamızda sizinlə bu məsələləri müzakirə etmək çox vacibdir, önəmlidir. Çünki dünya bir çox böyük problemlərlə və təhlükələrlə üz-üzədir və bir neçə gün əvvəl sizin Azərbaycan mediasındakı bir çıxışınızı da mən gördüm, açıqlamanızı. Rusiya-Ukrayna savaşı ilə bağlı müəyyən şərhlər, bir çox ekspertlər, mütəxəssislər, siyasətçilər söylüyor. Yeri gəlmişəm, bugün də Rusiya-Ukrayna savaşı öz aktuallığını qoruyub saxlamaqdadır. Son dəqiqələrdə isə daha bir məlumatlar, yeni informasiyalar yayımlandı ki, dünəndən bugünə artıq 24 saat ərzində Rusiyanın içərisində müxtəlif əməliyyatlar davam etdirilməkdədir. Ukrayna ordusu Leningrad vilayətindəki böyük neft emalı zavodlarından birini vurub və sayca həcminə görə, nüfuzuna, çəkisinə görə Rusiyanın daxilində 5 ən böyük strateji zavoddan biri olan Leningrad ərazisinə həmlə nəticəsində həmin zavod darmadağın edilmiş bir hala gətirilib. Siz də təbii ki, bu ardıcıl əməliyyatlarla bağlı çıxışınızda bir neçə gün əvvəlki müsahibənizdə qeyd edibsiniz ki, əgər Putin müharibədən bu anda etibarilə, indiki nəticələrlə geri çəkilsə, onun sonu Kremldə asılmaq olacaq. Mən elə bu açıqlamadan başlamaq istəyirəm. Rusiyanı, Kremli, Putini indiki səviyyədə davam edən müharibənin gedişatında daha nələr gözləyir? Yəni, onu doğrudan da mı asılacaq, yoxsa nələr olacaq? Mən bu müharibə başlayandan, yəni Rusiya Ukraynaya təcavüz edib bir ədalətsiz müharibəyə başlayandan ən müxtəlif platformalarda həm milli məclisdə, həm də sizin kimi dəyərli jurnalistlərlə apardığımız söhbətlərdə söyləmişəm ki, Rusiya bu müharibədə məğlubiyyətə məhkumdur. Və bugünə qədər də o fikrin üzərindəyəm. Müharibənin bir qayda olaraq müxtəlif məqsədləri olur, bu məqsəddən doğan xarakter olur. Bu müharibə təcavüzkar müharibədir, bu müharibə ədalətsiz müharibədir. Rusiyanın Ukraynaya qarşı elan etmədən etmiş olduğu hücum bir adı var, təcavüz. Ukrayna dövlətinin işğal etmək və orada yaşayan insanları Rusiyadan tamamilə dövlət həm də xalq olarak asıl etmək. Bu cür müharibələr tarixdə heç zaman qələbəni başa çatmayıb. Heç zaman. Zaman keçib, ola bilsin ki, müəyyən zamandan sonra, necə ki bizdə oldu və hansısa bir formada o qələbə əldə edilsə də, o qələbə heç zaman əbədi olmayıbdır. Yenə də ədalət, yenə də haqq qalib gəlibdir. Bu, cəmiyyətin ola bilsin ki, obyektiv inkişaf uyğunluğudur, qanun uyğunluğudur və yəqin ki,
uca Tanrının vermiş olduğu hökmdür. Ümumiyyətlə, ədalət, haqq heç zaman basılmaz. Müvəqqəti bunun üstünə gedə bilərsən, bunu haqsızlıq eləyib, nəsə uğur qazana bilərsən, nəticə itibarilə uğurun əbədi olmur, o müvəqqəti xarakteri daşıyır. Məsələn, bu bir tərəfi. İkinci bir tərəfdən, əlbəttə, Rusiya Putin kimi uzun illər boyu dövlət xadimi olan, dünyaca məşhur Brzezinskinin əsərlərini ya oxumayıb, mən güman eləmirəm oxumayıbdır, ya da oxuyub, onun nəticə çıxarmayıb, əksinə sübut etməyə çalışıb ki, Brzezinski səhv edir. Brzezinskinin məşhur Şahmat taxtası arxasında olan məşhur əsərində Sovet İmperiyasının gələcəkdə bərpa olunması ehtimalını önə çəkir və deyir, bunun üçün Rusiya 3 halda öz məqsədlə ayrıla bilər. Bu Avrasiya deyilən bir məkanda yeni bir imperiyanın yaradılması üçün ilk növbədə Ukraynanı özünə tabi etməlidir. Azərbaycanı və Özbekistanı özünə tabi etdirməlidir. Ondan sonra bu imperiyanın yaradılması mümkündür. Bunun əsərində var. Nəyə görə? Çünki həm Ukrayna, həm Azərbaycan, həm də deməli, Özbekistan özünün tarixi keçmişinə və potensialına görə heç şübhəsiz ki, Rusiyanın belə bir ideyasının həyata keçirilməsinə müstəqillik əldə etdikdən sonra heç cürə razı olmayacaq. Nəyin hesabına olursa olsun, öz müstəqillərini qoruyub sağlayacaqlar. Ona da Rusiya, Putin, Sovet İmperiyasının başqa bir formasını, hansısa bir Avrasiya İttifaqı formasında, hansısa bir şəkildə bərpa etmək üçün məhz Ukraynadan başladı. Ukraynadan başladı, ancaq çox böyük səhvə yol verdi. Çünki Ukraynanın tarixi keçmişi var. Ukrayna xalqı ümumiyyətlə əslində o Rus sözünün özü də Ukraynadan pərvazlanıb siyasi sistemə və leksikona çevrilibdir. Birinci, bu Rusiyanın Ukrayna, yəni Şərqi Slavyanların içərisində birinci 9-cu əsrdə yaranmış olan dövlət Kiyev Rus dövləti olub. Sonradan onun adına Ukrayna qoyublar, neyiblər? Onların xarakteri də, onların bütün psixoloji durumu da, onların həyat tərzi də, baxışlar sistemi də indiki Rusiyadan, Rusların özündən köklü şəkildə fərqlənir. Onlar çox yenilməz xalqdırlar. Və nəzərə alsaq ki, onlar həm də qədim Türk tayfalarının, Sakların və Kimmerlərin qanı onların damarlarında axır. Çünki vaxtilə həmin torpaqlar Kimmerlərin və Sakların, qədim Türk tayfalarının məskəni olubdur. Eyni zamanda nəzərə alsaq ki, Ukraynanın cənubundan da onun ortalarına qədər uzun illər boyu Osmanlı İmperiyasının tərkibində olub. Orada da yenə də Osmanlı təsiri, Türk qanı var, Türk təsiri var. Bunları unutmaq olmaz. Yəni bu şüar deyil. Və digər əlamətlərə görə də Ukraynanın məğlub etmək, Ukraynanı özünün asılı vəziyyətə salmaq sadəcə olaraq mümkün olan bir məsələ deyildir. Bu vardı. İkinci bir tərəfdən, mən çalışacağım çox qısa deyəm, biraz sualın özü çox geniş şərt tələb edir. Rusiya əslində özünü Ukraynaya hücumu ilə özünün bütün dünya qarşısına qoydu. Xüsusi olaraq bütün Avropa önünə çıxdı. Çünki Avropa heç bir halda buna imkan verməzdi ki, Rusiya Ukraynanı işğal etsin, sonra yenidən keçmiş Sovet İmperiyasında kimi Baltikanı respublikaları qaytarsın. Sonra onun ardınca Polşanı, Macaristanı, deməli Rumuniyanı, Çexiyanı, Slovakiyanı özünün müstəmləkəsinə çevirsin. Buna Avropa heç imkan verməzdi. Həm də dünyanın bu gün idarə edilməsində, problemlərin həll olunmasında həlledici rol oynayan Amerika Birləşmiş Ştatlara da imkan verməzdi ki, devirdiyi, çöktürdüyü imperiyanı yenidən dirçətməyə imkan versin. Yəni Sovet İmperiyasının çöküşündə
Amerika Birləşmiş Ştatlarının çox müstəsna rolu olubdur. Onlarla institut yaranıb ki, bu Sovet imperiyasını çöydürsün. Şər imperiyasını çöydürsün. Çünki dünya üçün böyük təhlükə idi. İndi təzdən Amerika imkan verməzdi ki, Rusiya çiçəklənsin, inkişaf etsin, böyük dünya gücü səviyyəsində özünü ifadə etsin. Bu da var idi. Ona görə təsadüf deyil ki, müharibə başlayan kimi Ramstein bir koalisiyası yarandı. Dünyanın 50-dən çox ölkəsi orada birləşdi ki, Ukraynaya kömək etsin. Amerika Birləşmiş Ştatları Biden hakimiyyəti dövründə dişsiz bir vəziyyətdə. O zaman Biden hakimiyyəti üzərinə götürdüklərini yetsəydi, Rusiya çoxdan məğlub olmuşdu. Sadəcə olaraq süründür və zəiflət taktikasına söykənən Biden və onun komandası bu məsələnin çox dərinə getməyə imkan yarattı və mən deyim ki, Ukraynanın bu il Rusiya tərəfindən işğal olunmamasının başqa səbəbini biz Ukrayna xalqının özünün içində axtarmalıyıq. Onun qəhrəmanlığında axtarıb ona o cür qiyməti verməliyik ki, Ukrayna xalqının qəhrəmanlığı hesabına Rusiya öz məqsədinə nail olmadı. Və Rusiya Ukrayna döyüşə Ukrayna xalqı həm də bizim müstəqilliyimiz üçün döyüşdü. Çünki Ukraynadan sonra Azərbaycan var idi. Qafqaz vardı. Ukraynadan sonra Ukrayna həm də Azərbaycan üçün döyüşdü. Qazaxıstan vardı, Özbəkistan vardı. Yəni belə baxmalıyıq hadisələrə. Polşa vardı, bir Baltika var idi, digərləri var. Amma bəzi siyasətçilər bunun əksini deyir. Yox. Ukraynanın işi özündədir, biz Ukrayna məsələsinə baxmamalıyıq. Yox, Ukrayna mahiyyət etibarilə üçün döyüşür. Bəli. Mahiyyət etibarilə. Amma bu dediyimiz məsələlə barışmayan siyasətçilər də nəticə, söhbət bunun nəticəsindən gedir. Nəticə etibarilə isə Ukrayna özü ilə bərabər həm də Sovet imperiyasının yenidən dirçəlməsinin qarşısını alır. Yəni həm də Azərbaycan üçün gedir. Həm də bütün tək Azərbaycan üçün yox. Həm Avropa üçün, həm dünya üçün. Həm də eyni zamanda Azərbaycan üçün. Böyük problemlər. Görün, baxın, hələ indi belə bir şey yoxdur. Ukrayna bataqlığında boğulur. Yenə də Azərbaycana baxın, hədiyyənlər yağdırır. Deməli, ayrı-ayrı siyasətçilər Kremlə gələn tapşırıq əsasında Azərbaycanı hədələyirlər, hücumla hədələyirlər, nə bilim, raketlə hədələyirlər, baxın, hədələyirlər. Bu Rusiyanın, Rus dövlətinin dövlətçilik mahiyyətindən iləri görən eybəcər bir formadır. Yəni Rusiya tarix boyu yaranandan İvan Grozny dövrünün 16-cı əsrdən başlayaraq bugünə qədər elə bir əsr yoxdur ki, orada Rusiya bir neçə ölkələrlə bir neçə müharibə aparmaz. Götürün, tarix araşdırın. Rusiyanın tarixi müharibələr tarixidir. Rusiya vaxtilə hərbi polis rejimi üzərində qurduğu bu hakimiyyəti bugün də o anələri sökəyə davam etdirir. Ancaq qəhrəman Ukrayna xalqı bunun qarşısını alır və mən Rusiyanın çökməsinin zəruri olduğunu və qaçılmaz olduğu qənaətindəyəm. Və təbii olaraq Rus xalqı da bu müharibənin nəticələrinə görə bir gün düşünəcək ki, yaxşı, bu müharibəni nədən etdin? Sən bizə ən müxtəlif platformalarda özün və ideologların Rusiyanın haqq işindən danışırdı, Rusiyanın güya NATO tərəfindən böyük təhlükəyə məruz qaldığını yazırdın. Sən Ukraynada müharibəni apararaq tezliklə onun hakimiyyətinin dəyişdirilməsini, silahsızlaşdırılmasını, NATO'nun Rusiyanın sərhədlərinə qədər gəlib çatmasına imkan verməyə vəd edirdin. Bax, nə oldu? Sənin artıq ölkən iqtisadi böhrən içərisində çırpınmaqdadır. Yanacaq deməli, enerji daha doğrusu, resursların məhv olur. Yanacaq məntəqələrin yerlə bir edilir. Artıq Rusiyada yanacaq tapılmır. Böyük tıxaclar əmələ gəlir. Avtomobillər demək olar ki, dayanıb. Mümkün deyil hərəkət etməsi və bunun dalınca nə gəlir? Çünki əgər enerji qaynaqları məhv olursa, deməli zavodlar işləmir. Deməli fabriklər işləmir. Çörək hazırlayan fabriklər də işləməyəcək. Qalbasa istəyilən müəssisələr də çalışmayacaq. Çünki bunun artıq enerji resursları məhv olur. Rusiya Sovetlərin son dövrünü xatırlayır və yaşayırsan. Hətta ondan dəhşətlisin. Çünki onlar güman eləmirdi ki,
Ukrayna özünə gəlib, özü silah istəsə eləyib, müasir texnoloji üstünlükləri ələ alıb, Rusiyanın dərinliklərinə gedən bu pilotsuz aparatlarla, dronlarla Rusiyanın dərinlərində təkcə onun hərbi obyektlərini, legitim olan hərbi obyektlərini deyil, eyni zamanda bu gün Rusiya güc verən, həm də Rusiyanın bir dövlət kimi yaşadan onun enerji resurslarını da məhv edəcək. Artıq gedir o proses. İndi hələlik gedir, yəni deməli neft ayırma zavodları. İndi və 100 kilometrlərlə məsafədən vurur. Hələ mən hiss etmirəm ki, onu şərqə, Avropaya, başqa yerə daşıyan borular da məhv ediləcək. O kəmərlər, o damarlar qırılacaq. O Rus qanı orada axıdılacaq, necə deyərlər. Ondan sonra Rusiya yetişəcək. Və belə olanda Rus mujiki gələcək Kremlin qabağına, deyəcək, sən nə etdin, bizim nə günə saldın? Artıq içməyə samagonumuz yox, yeməyə qara çörəyimiz yox, kələm turşumuz yox, kartofumuz da yox. Cəhənnəm o git. Sən hakimiyyətdə olmalı deyilsən. Yəni Putin taleyini bu gözləyir. Və Rusiya artıq çöyməyə, parçalanmağa məhkumdur. Bu mən gəlmiş olduğum qənaətdir. Bəli. Təbii ki, bu senari, bu proqnoz sürətli şəkildə özünü doğrultmaq istiqamətində irəliləyir. Yəni gedişat bizə bunu göstərir ki, Rusiyanın sonu hara doğru gedir. Mən tarixçiyəm. Tarixi prosesləri bilirsiniz. Sizin kimi insanlarımıza söykənsə, bu doğrudan da həqiqət... Dünya tarixini götürürəm, müharibələri götürürəm, təhlil edirəm, müasir dövrü götürürəm. İndi artıq bu Rusiya indiyə qədər olduğu qədər zəif, indi ən böyük zəif dövrünü yaşayır. Çünki bütün dünya ilə döyüşür. Nə qədər sən Koreya... Dünyanı Stalinlə qorxudurdular bir zamanda. Nə oldu bəs bu Stalinlə? Ona qədərkilər. Pudrasını Stalinlə də betərdir. Stalin'də bir strateg olaraq düşüncə var idi. Putin'də o da yoxdur. Bunların hamısını hesaplamaq lazımdır. Nə qədər Koreya Xalq Demokratik Respublikasının insan resurslarına və raketlərinə arxain olacaqsan. Nə qədər İranın şəhid dronlarına arxain olacaqsa, İran da dağılır. Bu gün sabah biz İranın rejimin çöküyünün sizinlə bərabər şahid olacaq. Gedir orada proses. Çox ciddi proseslər gedir. İsrail, Amerika və İran qarşı durması hələ bitməyib. Onun birinci mərhələsi dayanıb, fasilədir və ikinci mərhələdə mən düşünürəm ki, mənim gəlmiş olduğum qənaət bundan ibarətdir ki, İran növbəti addımda İranın bugünkü rejimi çökəcək və İranda tamamilə fərqli bir situasiya əmələ gələcəkdir. İran da kömək edə bilmir. Qaldı Çin. İndi Çin özü də müəyyən sanksiyalarla bu gün məhdudlaşdırılır. Baxın, Amerika Birləşmiş Ştatları, Avropa, Rusiyadan deməli neft alan, qaz alan, digər sahələrdə ticarət və iqtisadi münasibətlər içərisində onlara ağır sanksiyalar qoyur. O ağır sanksiyalar onun iqtisadiyyatını çöktürəcəksə, ona zərbə vuracaqsa, o nəyə görə Rusiya kömək eləməlidir? Çəkib durmalıdır kənarda. Və beləliklə, Rusiya, necə deyərlər, özünün bir dövlət olaraq, bir imperiya olaraq son günlərini yaşayır. Əslində, Rusiya dünyanın çox iki imperiyasından biridir. Bu imperiyanın biri Rusiyadır, ikincisi İrandır. Başqa bir imperiyanı mənə göstərin ki, orada ölkəni idarə edən xalq, başqa xalqları istismar eləyir, işğal altında saxlayır, onu aşağılayır və s. Göstərin. Bir Rusiyadır, bir də İrandır. Dünyanın başqa bir ölkəsində belə bir imperiya yoxdur və imperiyada yarandığı gündən məhvə doğru getməkdədir. Bu qoca dünyanın, qoca imperiyaları da yəqin ki, o 20-ci əsrin 30-cu illərinə qədər çökəcək. Fəzəl bəy, siz tarixi çox gözəl bilirsiniz. Çünki ixtisasca tarixçisiniz, professorsiniz. Bu sahə üzrə bir çox məlumatlara və geniş tərkibli araşdırmalara sahibsiniz. İstərdim ümumiyyətlə bir Putin obrazı üzərində müəyyən bir fərqlilikləri və bənzətmələrə baxaq. Digərlərindən onun fərqi, geri qalan cəhətləri, nə etmək istədiyi bir Putin obrazı timsalında bir qədər genişləndirilmiş şəkildə baxaq. Bu adam özünü hər zaman Pyotra, Stalinə, bundan əvvəlki Sovet imperiyasının o böyük, belə deyək, despotlarına mı deyək, diktatorlarına mı deyək, ya Pyotra bənzətməyə çalışıb, ya Stalinə bənzətməyə çalışıb və s. Hətta
Rusiyaya səfər edən, Kremlə gələn bir çox dövlət rəsmilərini belə öz iqamətgahında qəbul edən və Kremlin saraylarında qəbul edən səfərləri qarşılayan zaman da müxtəlif dövlət rəsmilərinə, rəhbərlərinə Rusiyanın bundan əvvəlki tarixini xatırladıb. Hələ də o tarixi notlarla yaşayır Rusiya hakimiyyəti. Putinin dəfələrlə biz bu obrazını görmüşük. MDB görüşlərində, MDB-yə bənzər müxtəlif sammitlər, toplantılar ərəfəsində xüsusilə Türk dövlətlərinin başlarına, sanki keçmiş postsovet dövlətlərin rəhbərlərinə həmişə o tabloları, rəsmləri nümayiş etdirib ki, baxın bu Nikolaydır, bu Pyotrdur, bu digərləridir, onların nəvələridir, nəticələridir. Biz bu işləri görmüşük. Sanki o nostalgiyadan hələ də ayrıla bilməyən Rus hakimiyyətinin bugünkü təmsilçiləri, başda Putin olmaqla, daim o dövrlü Türk dövlət rəsmilərinə, MDB təşkilatı çərçivəsində və s. Hətta bu yaxınlarda səhv etmirəmsə 2022-ci ya 23-cü ildə keçirilir, MDB-nin hər ilin sonlarına əsr olunan tədbirləri keçirilir. Onların dövlət başlarının bir neçəsinə üzük taxtırdı və o üzüyün üzərində keçmiş Sovetlər Birliyindən qalan simvollar mövcud idi. Təbii ki, Azərbaycan prezidenti tədbir 2 gün, 3 gün içərisində nəzərdə tutulmuşdu. Bu tədbirin sonlarına yaxın belə mərasim təşkil olundu. Azərbaycan prezidenti həmin mərasimdə yox idi. Çünki tədbiri birinci gündə oldu. Ümumi söylənən çıxışlar, toplantıda səslənən fikirlər dinlədi. Daha sonra Bakıya qayıtdı. Amma digər dövlət rəsmiləri, bəziləri vardı ki, bu üzüyü barmaqlarına taxdılar. Hansı ki, sanki o dövrdə də 2022-ci il və 23-cü ildə də Putin xəbərdarlıq, bir mesaj verməyə çalışırdı ki, üzüyü adədən evliliklərdə taxılan bir şeydir və sən mənimsən, mənə aidsən mesajı. Yox, əslində simvoldur. Simvoldur. Yəni ki, üzüyü taxdımsa, sən mənə aidsən, mənə sənin mənimsən. Bu adətən evlilikdən və nikahlarda olan bir şeydir. Sanki bunu nicah diplomati, evliliyə bənzətməyə çalışır. Yəni Putin belə mesajlarını... Yox, nicah şeyini, diplomatiyasını, ictimai münasibətlər... daşımaq. Yəni Putinin belə kafasında bu cür məhsullan irəli gələn fikirləri biz dəfələrlə, müxtəlif nümunələr çəkə bilərik. Sizcə, ümumiyyətlə Putin obrazına belə genişləndirilmiş şəkildə baxsaq, onun səhvləri daha çox nəyin üzərində oldu? Necə oldu ki, belə bir adam gəldi bu cür Rusiyanı idarə etməyə başladı? Səhvlər nəyin üzərində? Yəni bu adam bunu bilərəkdən mi edir, yoxsa düşündüyü, bildikləri bu qədərdir? Necə? Bunun üçün mən sizə deyim ki, çox ciddi məsələyə toxundunuz. Çox ciddi elmi araşdırmalar getməlidir və bunun üçün psixologlar, insanşünaslar öz fikirlərini ortaya qoymalıdır və bunun portretini yaratmalıdır. Mənim üçün bunun portretini yaratmaq sadəcə mümkün deyil. Çünki o sənin mütəxəssisi deyil. Sadəcə bunun hərəkətləri, davranışları sübut edir ki, bu 21-ci əsrin diktatorudur. Daha dəhşətli diktatorudur. Daha amansız diktatordur. Daha amansız qan içəndir. Bunun üçün insan ölümü, insanın axıdılan qanı bunun həyat tərzidir, yaşam tərzidir. Bu ondan qidalanır, bu ondan ruhlanır və özünü daha yaxşı hiss edir. Deməm, mümkündürsə, o vampir düşüncələrini dövlətlər arası və beynəlxalq münasibətlər sisteminə gətirib onu tətbiq edən bir insandır. Vampir kimi özünü aparır, belə deyək. Qan içir. İndi mən sadəcə olaraq Putinin şəxsiyyətinə toxunmadan onun etdiklərinin bir neçə misalını çəkəcəm. Müharibə gedəndə, hətta Almaniya kimi, Hitler kimi diktator bütün dünyanı fəth etməyə qarşısına qoyanda ona tabi olanları, ona sakit olanları, yəni insanları, mülki adamlara dəymirdi. O adamları incidirdi ki, onların partizanlarla bağlılığı var, Rus əsgərlərinə kömürür və s. Əgər bu müharibə başlayandan Putin Ali Baş Komandanı olduğu o Rus silahlı qüvvələri təkcə cəbhədə Ukrayna əsgərləri ilə öldürmələ kifayətlənmir, həm də vəhşicəsinə ondan davranırsa, əgər doğum evləri bombardıman edilirsə, vəhşicəsinə şəkildə. Üzr istəyirəm, bütün tamaşaçılardan, qızımızdan da üzr istəyirəm. Hamilə qadın stolun üstündə bombalanırsa, yer öldürülürsə, qan axıdılırsa, uşaq bağçası, körpələr, fidanlar, heç bir günahı olmayanlar raketlə vurulub, öldürülürsə, məktəblər, səy ocaqları, insanlar yatdığı yerdə
öz balası ilə, övladı ilə dincəldiyi bir yerdə raketlə vurulub 7 parça edilirsə, bunun adı nədir? Vampir deyil, nədir bəs? Bu diktatorun ən dəhşətli, ən belə, necə deyərəm, belə ifadə də tapmaq mümkün deyil formasından biri və görürük ki, Putin həqiqətən xəstədir. Ən vəhşiləşmiş forması. Xəstədir. Yəni, normal düşüncə sahibi bunu etməz. Yaxşı, müharibə aparsan, apardan müharibənin qaydalarını uyğun apar. Uşağın nə qadının, nə günahı var? Hamilə qadından nə yazılır? Tamam. Dövlət siyasətində deyirsən, mənim bu dövlət siyasətimdir, mən NATO-nu qoymuram. Gəlsin Azərbaycanlar. Necə qoymursan ki, aldıq Baltik dənizi boyu NATO dövlət dənizidir. Çünki Finlandiyada, İsveçdə oldu. NATO-nun özü. Niyə onlara qarşı müharibə eləmirsən? Deməli, yalan danışırsan. Sənin dərdin NATO'nun sənin sərhədlərə yaxınlaşması deyil. Sənin dərdin yeni imperiyanı yaratmaqdır. Yeni imperiyanı yaratmaq üçün də nəhəng iqtisadi, yeraltı, yerüstü sərvətlərin zənginliyi, insan potensialına görə böyük imkanlara malik olan və Avropaya çıxış nöqtəsi olan, çıxış qapısı olan Ukraynanı özə birləşdirmək istəyirsən, sonra Qafqazı, sonra necə deyərlər, Orta Asiya sənin onsuz da biraz o qədər də səndən uzaqda deyil. Sonra yenə də Avropanı, mən varam, Amerikanı hədələyəcəksən, bomba ilə, atom, nüvə silahı ilə və olarsan dünyada hegemon və beləliklə adı yazarsan ki, 1-ci Pyotr kimi 21-ci əsrin yeni Rusya imperiyası. Bu da alınmır. Çünki dünya deyil. Ona görə də Putin çox dəhşətli bir düşüncə sahibidir, əməl sahibidir və mənə bir gəlir ki, Putin hətta öz xalqı tərəfindən bağışlansa da, dünya xalqı tərəfindən o bağışlanmayacaq. Onun üçün Nürnberg prosesindən daha dəhşətli bir məhkəmə prosesi başlayacaq da əgər salamat qalsın. Və ola bilsin ki, Rusiyanı xilas etmək üçün Kremlində dövlət çevrilişi ola bilər. Orada başqalarının da hakimiyyətə gəlməsi mümkündür. Lakin bu da olsa da belə artıq Rusiya nə dünənki nə də bugün Rusiya olmayacaqdır. Yəni cəhənnəmə gedən özü və yaxınlarını da apar. Rusiya da bugün ona doğru gedir. Və Rusiya faktik olaraq nəinki Ukraynaya böyük zərbələr vurdu, eyni zamanda Rus dövlətçiliyinə də, indiki Rus Federasiyasına da böyük zərbələr vurdu və Rusiyanın indiki Federasiyasının parçalanmasını qaçılmaz etdi. Bəli, Fəzəli bəy, bu tarixi gerçəkliklərdir. Biz bunları deyirik və sizin kimi insanlarımız, şəxsiyyətlərimiz də studiyamıza gələrək bu prosesləri, bu bilgiləri, hadisələrin görünməyən və görünən tərəflərinə işıq tutmaqla insanlarımızı daha da baş verən hadisələrin əslində necə gedə biləcəyi və hansı senaryolara biz hazır olmalıyıq, dünyadakı olan bitənləri hansı şəkildə qiymətləndirməliyik və yanlış təbliğatdan qorunmalıyıq. Yəni informasiya savaşıdır. Bu həm də Azərbaycana yönəlmiş bir savaşdır. Azərbaycana qarşı yönəldilən, Azərbaycana gətirilib çıxarıla bilən bir təxribatların da şahid olmuş. İndi bir dənə cümlə deyəcəm. Əslində Rusiyanın Ukrayna məğlubiyyəti, 11 dövlət kimi zəifləməsi və parçalanması Azərbaycan kimi dövlətçilər, müstəqil dövlətlərin xilası deməkdir. Bəli, bizim müstəqilliyimizi daha da gücləndirir. Bəli, müstəqilliyimizin xilası deməkdir. Baxmayaraq ki, bəli, biz öz müstəqilliyimizi bugün qoruya bilərik, güc ordumuz var, qətiyyətli, çox dünya səviyyəsində təsdiqini tapmış, çox möhtəşəm bir prezidentimiz var, mahir bir diplomatiyanın özündə, hərəkətlərində, davranışlarında, əməllərində həyata keçə bilən dünya səviyyəsində etiraf olunan güclü bir prezidentimiz var. Ancaq biz 10 milyonuq, balacayıq. Və qarşımızda Rus sayısı, nəhəng Rus sayısı. Rus sayısı var, böyük. Baxmayaraq ki, nə qədər zəifləsə, yenə də zəifləsə də, onun 1 raketi, 2 raketi, 5 raketi Azərbaycan görünmə ola bilər. Hansı dağıntılar ola bilər. Yəni, biz niyə bunu yaşamalıyıq ki? Ya digər xalqlar niyə bunu yaşamalıdır ki? Sən imkan ver, hər millət öz müqəddəratı necə həll edirsən, müstəqil yaşasın da sən nə işin var? Biz sənin işə qatışmırıq. Demirik ki, sən neyinirsən? Daxildə nə problemlərin var, nə işlərin var? Nəyimizə lazımdır sənin problemlərin? Özün öz problemlərlə. Sən də imkan ver, mən öz problemlərimi həll edeyim. Necə ki, birini həll elədik. Bizim torpaq bütövlüyümüzü təmin edir. Bundan sonra bizim daha böyük problemlərimiz var.
Daha ciddi problemlərimiz var. Bu il qarşıda duran böyük Türk dövlətlərinin yaranması və orada Azərbaycanın öz strateji maraqlarının reallaşması kimi hədəfləri var. Bu gün 40 milyonluq bir soydaşımızın güneydə inildəməsi var, onun haqlarının tapdalanması var, onun dilinin əzilməsi var, xalqın əzilməsi var. Bu cür problemlərimiz var. Qərb Azərbaycanlıların öz torpaqlarına qayıdışı var, zorla qovulan. Bir 5 milyona yaxın tarixən bu soydaşlarımız oraya qayıtmalıdır. Türkiyədədir, İrandadır, vaxtilə gediblər, dünyanın ən müxtəlif yerlərinə səfrəniblər və s. və ilaxır. Ona görə bu problem, biz öz problemimizlə məşğul olaq. Sən bizi niyə təhdid edirsən və s. Ona görə də demək istəyirəm, bir daha demək istəyirəm ki, biz bu məsələlərdə o Rus başçılar var, Rusun burada... İnsanlarımız da bəzən onlara aldanır, onların o təbliğatına aldanır. Həm Rus televiziyasından, həm də bu şəhərimizdə bundan məşğul olanları. Və eyni zamanda o Rus agenturasının burada hələ də bütün qanatları, ondan sonra bütün aradan qaldırılmayıbdır, zərərsizləşdirilməyibdir. Rusiyanın ən müxtəlif maraqlarımız sonra yadıma düşdü. Mən o sizin dediyiniz Rus xalqı Putin'i müharibənin sonunda Kremlin qarşısında Qızıl Meydanda atacaq. Mən adlarını çəkmək istəmirəm. Şərhlər var, gördüm ki, mənim o şərhlərim onları çox narahat edib. Bəzi qüvvələri? Bəzi adamları. Kimlərdir misal üçün? Yox, demərəm. Girib baxa da bilərsiniz. O çox xırdaçılıq olur. Var bunlar. Bunların təsir altına düşmək olmaz. Xalqıma dəyərli uca millətimə müraciət edirəm. Bir müstəqil dövlətik. Biz möhtəşəm bugün addımlar atırıq bir dövlət olaraq. Dünya miqyasında hörmət edilən, etibar edilən bir dövlətə çevrilmişik. Bütün bunların hamısını Heydər Əliyevin, Ulu Öndərimizin dövlətçilik konsepsiyası durur bunun kökündə əsasında. Və cənab prezident də bu konsepsiya, bu irsə sökənərək bugün Azərbaycanı ən güclü dövlətlərdən birinə çevirir. Biz öz problemlərimizi gəlin eləyək, öz dövlətimizin yanında duraq. Rus özü bilər, dövləti özü bilər, Putin özü bilər. Ancaq hər halda gec deyil. O Rusiyanın mövqeyində duranlar da geçsinlər məscidə bir tövbə eləsinlər. Nəhayət, öz qafalarına qayıtsınlar Azərbaycana, dönsünlər və Azərbaycanlı olsunlar. Azərbaycan pərəst olsunlar, milli düşüncəyə sahib olsunlar. Yəni biz hər zaman bu kimi problemlərimizdən, çətinliklərimizdən danışmışıq. Yəni daxildə olan qüvvələr və xaricdə olan onları dəstəkləyən müəyyən dairələr. Yəni bunlar hər zaman bizim o problemlərimizin, çətinliklərimizin aradan qalxmasının qarşısını kəsiblər, müəyyən maneələr törədiblər. Amma buna rəğmən Azərbaycan xalqının iradəsi, başda dayanan ölkə başçısının ortaya qoymuş olduğu qətiyyət, Ali Baş Komandan kimi onun məharətli şəkildə, qətiyyətli formada strategik bacarığını nümayiş etdirməsi və xalqımızın, ordumuzun, dövlət başçımız ətrafında əmrək olması bizə 44 günlük vətən savaşında möhtəşəm bir zəfər qazandırdı. 23 saatlıq antiterror tədbirlərində buna növbəti bir, yekun bir möhrün vurulmasını biz gördük. Amma prezident dəfələrlə bu fikri də təkrar edib ki, Azərbaycana qarşı olan qüvvələr, istər daxildə olsun, istər xaricdə, heç zaman bizi rahat buraxmayacaqlar. Yəni biz 44 günlük vətən savaşından sonra arxayınlaşıb başımızın arxasına yastıq qoyub yatmalı deyilik. Necə ki, bunu dəfələrlə biz o müəyyən bir euforiya içərisində olduğumuz, qapıldığımız tarixi müxtəlif dövrlər yaşamışıq. Necə ki, o zamanın daha ziyalıları Molla Nəsrəddin jurnalında nə deyirdilər? Karikaturalar nəyi göstərdi? Yatmaq. Yəni yatdıqsa biz batdıq demək. Yəni bu siyasət, bu baş verənlər hər zaman bizim gözümüzün qarşısında olub yaşanıb və prezident də bunlardan təbii ki, bunları daha dolğun şəkildə, geniş şəkildə daha ayıq olmalıyıq, daha seviyə olmalıyıq. Ayıq olmalı. Və siz də yaxşı bir çağırış etdiniz. Daxilimizdəki o Rus şəbəkəsi, Rus qüvvəsi, Rus agenturasının hələdəki təmsilçiləri ya tövbə etməlidirlər, tövbə olmayacaqsa bunlar da təmizlənməlidir və bunlar hələ də tam olaraq aradan qalxmıyor. Yox, tövbə etməsələr, Azərbaycan hüquq mühafizə orqanları, xüsusi olaraq dövlət təşkilatı xidməti. Onunla bağlı bir sualım ünlü olacaq. Sadəcə olaraq ağ niyyətli, qara maskalı övladlarımız onları layiq olduğu yerə. Layiq olduğu cavab. Adnan Əhmədzadə hadisəsi. Bunu gördük, yaşadıq və Dövlət Təhlükəsizlik Xidməti
çevik şəkildə hadisəyə müdaxilə Bu edək. birinci deyil və sonuncu da Bu deyil. birinci deyil, Və sonuncu da deyil. Nə gördü? İmişli rayon ərazisində Salih Səmədov adlı bir şəxs getdi SSR bayrağı qaldırdı. Bizim prezidentimiz Rusiyanın etdiyi hərəkətlərə görə 9 may paradına qatılmadı, iştirak etmək istəmədi və bunun da haqlı səbəblərini biz göstərdik Rusiyanın bu elədiyi hərəkətlər. Həmin gündən bir neçə, belə həmin gün hadisələrin baş verdiyi ərəfədə isə dövlət başçının mövqeyi budur. Biz təbii ki, Azərbaycanın maraqları belə şəkildə ifadə olunur. Amma içərimizdə olan müəyyən qüvvələr SSR-in nostalgiyasını yaşadılar. Hara getdi o? Hara oldu? Təbii ki, o da saxlandı, o da layiqli cəza tapdı. Bəli. Və bu da göstərdi ki, bir deyil... Yəni örnəkdir. Yəni örnək. bu deməli ciddi şəkildə nəzərə alınmalıdır ki, Azərbaycan dövlətçiliyinə, onun müstəqilliyinə zərrə qədər xələl gətirənlərin heç birinə güzəşt olmayacaq. Fəzal bəy, siz də həmişə bu Rus agenturasına qarşı mübarizədə böyük bir təbii ki, çoxluğun içərisində, buna qarşı mübarizə aparan çoxluğun içərisində dəfələrlə bununla bağlı təbliğat, çağırışlarınızı həyata keçirirsiniz. Mən indiyə qədər bunları görmüşəm. Millət vəkili olduğunuz dönəmlərdə də, indi partiya sədri olaraq da, yəni dəyişən bir şey yoxdur. Fəzal bəy 5 il qabaq da bu çağırışlar edib, 10 il əvvəl də, 15 il əvvəl və indi də. Məsələ ondan ibarətdir. Bunun üzərində daha çox sizin kimi ziyalılar dayanıb. Bu sizin kimi ziyalılar isə bugün siyasətdən geri çəkilir. Yəni çəkirlər deyəndə artıq yerini gənc nəsilə ötürürlər. Belə bir period, belə bir mərhələ içərisindəyik. Daha çox bu mübarizədə biz ziyalılarımızı görmüşük. Fəzail bəy və sizin ətrafınızda o digər qüvvələr, digər partiya sədrləri də, yəni böyük belə deyək, prosesləri görmüş, yaşamış, yaş etibarilə. Yəni yaşlı nəsil. Bəli, yaşlı nəsil nümayəndələri. Siz geri çəkiləndən sonra bu mübarizə necə gedəcək və daha çox kimlərin adı hallanırdı? İndiyə qədər mən onu da xatırlamaq istəyirəm. Azərbaycanda 5-ci kolon deyiləndə, yəni sizin də dəfələrlə bu barədə çıxışlarınız olub, Ramiz Mehdiyev və onun ətrafı. Bugün Ramiz Mehdiyevin və onun ətrafının durumu necədir? Yəni siz belə deyək, indiyə qədər daha çox bu mübarizədə kəskin fikirlər səsləndirirsiniz, amma artıq aktiv siyasətdən sanki bir qədər geri çəkilmiş görünürsünüz. Bu görüntüdə gənc nəsil bu belə deyək şəbəkəyə qarşı mübarizəni necə aparacaq, necə qurmalıdır sizcə? Əvvəlki dövrün ikini müqayisə edəndə ciddi fərqlər var. Yəni bir tərəfdən cənab prezidentin aparmış olduğu müstəqil siyasət və bu müstəqil siyasətdə son dərəcə israrlı olması, qətiyyətli mövqe nümayiş etdirməsi və heç şeydən çəkinməməsi, heç kimdən çəkinməməsi, heç bir cüz qarşısında deməli mövqeyindən geri addım atmaması və heç şübhəsiz ki, bununla bərabər həm də ölkə prezidentinin siyasətinə uyğun olaraq onun müvafiq qurumları, xüsusilə dövlət təhlükəsizlik xidməti, digər hüquq mühafizə orqanlarının qətiyyətli mövqeyi, barışmaz mövqeyi, Azərbaycanın dövlətçiliyinə, müstəqilliyinə son dərəcə sədaqəti və bütün bunların hamısının Azərbaycan xalqının iradəsinə sökənməsi əvvəlki illərə nisbətən indi o məsələdə kifayət qədər ciddi, mən deyərdim ki, addımlar atıb, ciddi uğurlara imza atıb və buna nail olub. Məsələn, bir 10 il, 15 il bundan qabaq ki, situasiyanın indinin çox böyük fərqi var. Çünki o zaman siz adını çəkmək istəməzdiniz, heç zaman. Çünki vaxtında sözümü demişəm, Ramiz Mehdiyev çox böyük səlahiyyət sahibi idi və çoxları Ramiz Mehdiyevi görəndə pioner kimi əllərini cibinə qoyub, əllərini cibindən çıxarıb küncdə dayanan və yaxud da ki, onun tapışlarını eşidən, gözləyən və onu eşidən insanlardan ibarət idi, onun qoymuş olduğu kadrlardan ibarət idi. Artıq o şəbəkə demək olar ki, bitmiş üzrədir və nəsil etibarilə də o nəsildə sıradan çıxır. Yeni nəsil gəlir, çünki sizin kimi nəsil, sizdən də biraz yaşlı nəsil, Ramiz Mehdiyevin hakimiyyətdə olduğu dövrdə, yəni böyük səlahiyyət sahibi olduğu dövrdə onun təsir altına düşməmişsiniz, təsir altında olmamışsınız. Nə vəzifəyə getmişsiniz, nə də onun aparmış olduğu təbliğatın, ideologiyanın təsir altına düşməmişsiniz. Uşaq olmuşsunuz. İndi gəlsiniz, indi o da yoxdur. Onun ancaq imperiyanın tört töküntüləri var. O tört töküntüləri çıxdıqca dərhal götürülür. Çıxdıqca xüsusi kartoteka var. Onların hamısı müvafiq qurumların əlindədir. Lazım gələndə
təhlükə törədəndə götürürlər, qandallayırlar, lazım yeri göndərirlər və s. Necə ki, Rus evini etdilər. Necə ki, başqa adla burada olanları, güya internet nümayəndələri idi, başqa idi, şəbəkə kimi, yəni, agentura şəbəkə kimi Azərbaycanda fəaliyyət göstərdi. Onları ara göndərdilər, bugün istinaq edir və s. İndi ona görə də belə bir ciddi təhlükə yoxdur ölkə daxilində. Ancaq o tört hökmlərə qarşı da sizin kimi yeni nəsil öz mübarizəsini aparmalıdır. Yəni, Azərbaycan dövlətçiliyinə qarşı bugün, dünən Rus şovinizmi, İran-Fars Moğollar şovinizmi düşmən kəsilmiş isə ermənilərlə bərabər. O nəsil qabaqdaydı. Onlara qarşı sənə prezidentlə bərabər mübarizənin içərisində yer alırlar. İndi bundan sonra onları kimsə əvəzləsə və ya onların ölü tərəfindən yenə də bu proses gedir, sizin nəsillər, bizdən sonra gələn nəsillər qabaqda olmalıdır. Öndə olmalıdır. Azərbaycanın dövlət müstəqilliyi... Mübarizə necə olmalı sizin? Yəni, mübarizə hər kəs öz sahəsində. Misal üçün, siyasətçi mövqeyini ortaya qoymalıdır bir mənalı. Onun müxalifətdə, hakimiyyətdə olmağına nasıl olmayaraq dövlətçi mövqeyində olmalıdır. Müxalifət hökumətə qarşı dövlətçi, hökumətə qarşı müxalifətdə ola bilər. Müxalifət heç zaman dövlətçiyə qarşı, Azərbaycanın müstəqillinə qarşı müxalifətdə ola bilməz. Olursa düşməndir deməli bu. Deməli onu da Rus agenturası kimi sıradan çıxarmaq lazımdır. Çünki onunla bunun fərqi yoxdur. Bu daha təhlükəlidir. O çöldən gəlir, ancaq bu içəridədir. Özəmdə simasında gizlətməyi bacarır. Demək ona qarşı daha amansız mübarizənin... İqtidarda müxalifət olmasına asılı olmayaraq heç bir dövlətçilik mövqeyinin əleyhinə getmir. Fərq etməz. Bugün hansısa bir formada hakimiyyətə gəlir, ancaq Azərbaycanın milli maraqlarına, dövlət maraqlarına xidmət eləmirsə, dərhal ona qarşı durmaq lazımdır. Məsələn, mənim həmişə mövqeyim belə olur. Həm dövlət məmurlarına qarşı, açıq fikrimi söyləmişəm, həm də bu istiqamətdə gedən, dövlətin üzərinə gedən müxalibətin üzərinə getmişəm. Mən vaxtilə Sürət Hüseynov deməli, baş nazir olanda onu qiyamçı, onu Azərbaycan dövlətçiliyinə və Rusun agentura şəbəkəsində Azərbaycan dövlətçiliyinə qarşı duran bir insan kimi Millət qəzetində müsahibə vermişəm 1994-cü ilin aprelində. Mən nazirə vəzir idim, o da baş nazir idi. Bizim aramızda böyük konflikt yarandı, mən məzun olum, istifa verdim nazirə vəzir vəzifəsindən. Dedim ancaq ona sözümü. Ona birbaşa dedim ki, o Azərbaycan dövlətçiliyinə, Heydər Əliyevin siyasətinə qarşı gedir. Neft kontraktlarının bağlanmasının əleyhinə gedir, çünki Rus bunu istəmir. İran bunu istəmir. Deməli, Sürət Hüseynov Rusiyanın agentura şəbəkəsinin içərisində yer alıb. O baş nazir ola bilməz. İstifa getməlidir. Açıq dedim onu. Qarşılığıma gələndir. Sürət Hüseynovun o zaman qılıncının tiyəsi də kəsirdi. Quldur oydu. Ayaz Mütəllibov getmişdi, onun da zamanında demişdi. Ramiz Mehdiyev demişdi, gəlib prezident olmaq istəyirdi, Moskvanı prezident eləmək istəyirdi. Hara gəlirsən prezident olursan? Prezident xalq seçməlidir. Xalqın da inamı... Yəni, Ramiz Mehdiyev istifadə edərək dövlət çevrilişimi, nəsə belə bir şey istəməli. İnamı, ehtimadı Heydər Əliyev idi. Heydər Əliyevin siyasi kursunu davam edən hakimiyyətə gəlməli idi. O dövlət güclənsin, işə versin. Yəni, İlham Əliyev də həmin dövrdə Azərbaycanın siyasi mühitində çox geniş bir populyar siyasətçiyə çevrilmişdi. Mən də onun içində yer almışdım. Ona görə də təbii ki, digərlərindən fərqli olur. Mən açıq şəkildə Ramiz Mehdiyevin üzərinə getdim və deməli, Neytral qəzetində açıq müsahibəni onu xəyanətkar adlandırdım. Komandaya xəyanətdə dəyərləndirdim. Aramızda mübarizə getdi 20 ildən yuxarı. Ramiz Mehdiyevin şəxsiyyətinə mənim işim yox idi. Onun ona qədər də münasibətlərimiz çox yaxşı idi. Ancaq o... Nə oldu ki, pozuldu hər şey? Pozuldu ona görə. Bu şeyləri biləndən sonra? Yox, ancaq Moskvanı əli ilə o hakimiyyətə gəldiyinə görə və Azərbaycanda təzəvvürən ki, Aydın Mütəllibov hakimiyyətə gəlirdi, orada Ermənistan tayı. Orada Rusiyanın forpostu. Sana bu lazım idi. Onun üçün 20 yanvar qan töydük. Onun üçün 20 min şəhid verdik. Onun üçün torpaqlarımızın 20%-ni işğala məruz qoyduq.
O torpaq ona görə işğal olundu ki, bizim müstəqilliyimizi qabağını alsınlar, Azərbaycanı özündən asılı vəcdə salsınlar. Bunu eləyən Kreml idi, ermənilərin əli ilə. Çünki ermənilər kim idi? Ermənilərin mundirində Rus əskərləri idi, qardaşım. Onların özlərinin jurnalistləri də bunu yazıblar vaxtilə. Nevzarov yazıb bunu, deyib bunu. Puskov xüsusi təyinatlarının əməliyyatları haqqında geniş sensasiyon doğuran məlumatları vaxtilə 90-cı illərdə mətbuata gətiribdir. O Rus imperiyası bizi deməli, erməni mundiri altında iştiqəli ermənilərin ixtiyarına verdi. O 20% torpaqlarımızı. Bunun üçün mü biz qan töydük? Bunun üçün mü şəhid verdik ki, Ramiz Mehdiyev gəlsin bu ölkənin təzdən Moskvanın vorposuna çevrilsin? Buna yol vermək olardı mı? Yox. Ona görə biz qabağa düşdük, getdik. Döyüşdük, vuruşduq. Eyni zamanda müxalifətlə, əli kəlimi kimi satqınlarla. Bugün də vuruşmanın içərisindəyik başqaları ilə. Eyni şəkildə. Ki, dövlətin müstəqilliyi əleyhinə getməyin, Azərbaycan xalqının taleyin əleyhinə getməyin. Biz müstəqil olmaq istəyirik. Qan ağıtmışıq. Yeri qanla suvarmışıq. O şəhidlərin qanı unudulmalı deyil. 20 yanvarda törədən faciə yaddan çıxarılmalı deyil. Ona görə də təbii ki, bugünkü nəsildə, eyni şəkildə o mübarizənin önündə olmalıdır. Sizin nəsillər, bu nəsil, o nəsildir ki, sizin nəsil, o nəsildir ki, əlinə silah alaraq müstəqillik dövrünün övladları kimi Azərbaycanın ərazi bütövlüyünü döyüşərək, qan tökərək ala bildi. Azərbaycanın söyləliyini təmin etdi. Biz nəsil onu edə bilmədik. Ancaq siz etdiniz. Sizə eşq olsun. Cəbhədə onu etdiniz. İndi dövlət dedin. İndi siyasət dedin. İndi jurnalistika dedin. İndi müəllim kimi edin, həkim kimi edin, məmur kimi edin. Milləti sevin. Dövləti sevin, vətənpərvər olun. Bu dövlətin, necə deyilir, keşiyində dayanır. Fərqi yoxdur. Ona görə mən çox zaman deyirəm ki, məmur ilk növbədə özünün peşəkarlığı ilə bərabər ondan daha üstün vətənpərvər olmalıdır. Dövlətçi olmalıdır. Azərbaycanın müstəqillik göz bəbəyi kimi qorumağı bacarmalıdır və onunla yaşamalıdır. O bunun ruhuna çökməlidir, qanına çökməlidir. Və yeri gələrsə, o vəzifənin də canını da Azərbaycan dövlətçinin müstəqilliyinin yolunda verməyi bacarmalıdır. Bax, biz belə olursa çox möhtəşəm olur və təbii ki, bizim qarşımızda hər hansı bir təcavüzkar dövlət də ağ bayrağını qaldırmaq zorunda qala bilir. Necə ki, 44 günlük müharibədə qaldı, necə ki, antiterror əməliyyatına qaldı. Bu qəhrəmanlığı davam etdirmək lazımdır, hər öz müstəvisində. Çox təşəkkür edirəm sizə Fəzaili bəy. Bugün olduqca dolğun, hər birimizi, belə deyək, o tarixi proseslərə qaytaran, bugünümüzə gətirən və növbəti hədəflərimiz istiqamətində daha nə kimi işlər görməliyik? Ziyalılarımızla, gənc nəslimizlə önümüzdə nə kimi problemlər durur? Hansı çətinliklərə biz sinə gəlmişik və bundan sonraki mərhələdə bizi nələr gözləyir? Bu istiqamətdə çox ciddi bir müzakirə getdi. Bu zamanı və tamaşaçılarımıza bu dəyərli vaxtınızı ayırdınız. Buna görə sizə ayrıca və xüsusi minnətdarlığımızı və təşəkkürümüzü bildiririk ki, studiyamızda oldunuz. Mən də çox məmnun oldum. Təşəkkür edirəm bir daha. Diqqətə görə, dəvətə görə təşəkkür edirəm. Və bütün tamaşaçılarımıza da, bütün millətimizə də ən xoş günlər, ən qayğısız, müharibədən uzaq, əmin-aman, yüksək həyat tərzini özündə ehtiva edən bir talih arzulayıram. Çox sağ olun, var olun. Bu arzularla da verilişimizi yekunlaşdırıb. Minnətdarıq bir daha. Belə, dəyərli izləyicilər, gündəm masada verilişinin həftənin şənbə günü olan buraxılışı yekunlaşmaq üzrədir. Studiyamızın isə dəyərli qonağı tanınmış siyasətçi, sabiq millət vəkili Ana Vətən Partiyasının sədri Fəzail bəy Ağamalı ilə birlikdə masa ətrafında, regionda və dünyada baş verən ən mühüm hadisələri müzakirə etməyə çalışdıq. Yayımızı sona dək izlədiyinizə görə daimi tamaşaçılarımızın hamısına ayrı-ayrılıqda təşəkkürümüzü bildirərək ən-ənəvi ricamızı sonda bir daha xatırlatmaq istəyirəm. Solda bəyənmə, sağ tərəfdə kanalımıza abunə olun işarəsi var. Mütləq hər ikisinin üzərinə toxunmağı unutmayın ki, danışdığımız mövzuları canlı yayımızda müzakirə etdiyimiz bütün bu gerçəklikləri daha geniş auditoriya hər zaman Mediatürk TV vasitəsilə izləyə bilsin. Bugünlük bu qədər deyirik. Studiyada sizin qarşınızda Heydər İsmail idi. Növbəti günlərdə digər efirlərimizlə yenidən görüşmək üzrə xoş həftə sonu arzuluyuruq. Sağ olun, sağlıqla qalın.